Aleykumussalam wa rahmatullah wa barakatuh. E, əlbəttə, e, cümə günü Kəf surəsinin oxunması böyük fəzildir və Pəyğəmbər sallallahu alayhi və səlləm sühədisdə vurur ki, kim cümə günü Kəf surəsini oxuyarsa, həmin cümədən növbəti cümə gününə kimi o kimsə üçün <coughs> Elhamdülillah. O kimsə üçün bir nur olar. O kimsə üçün bir nur olar. Və həmçinin digər hədislər varid olub ki, bu surənin fəziləti barəsində. Həmçinin Allah Rəsulullah sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki, kim Kəf surəsinin 10 ayəsini əzbərləyərsə, ilk 10 ayəsini əzbərləyərsə, Dəccalın fitnəsindən qorunar. Əlbəttə ilk öncə hikmətlərdən eee hikmətləri zikr etməmişdən və yaxud da ki bir neçə hikmət zikr olunmamışdan əvvəl e, bilmək lazımdır ki mömin Allahın əmirlərinə və Allahın qadağanlarına tabe olur. İstər o şeylərdə, o əmirlərdə və qadağanlarda olan hikməti bilsin, istər bilməsin. Aydındır? İstər bu hikməti bilsin, istər bilməsin. Və ittifaq etdiyimiz odur ki, yəni vacib olan odur ki, Elhamdülillah. <laughs> Allah Subhanahu talanın əmrlərində və qadağanlarında hikmət var. Amma ola bilər ki, sən bu hikməti bilməyə bilərsən. Aydındır? Əgər bilsən, Allahı həmd et. Əgər bilməsən də eşittik və itaat etdik deyərək üstündən keç get. Aydındır? Ola bilər ki, elə şey var ki, elə əmr və yaxud da ki, qadağan var ki, bunun hikmətini Allah Subhanahu taala bildirsin və yaxud da ki, bunun hikmətini Allah Rəsululu bildirsin və yaxud da ki, bunun hikmətini alimlər bildirsinlər. Aydındır? Və elə əmr və qadağanlar da ola bilər ki, bunun hikmətini heç kim bilməsin. Aydındır? Hər bir halda bilirik ki, hikmət var. Və hikmətlərdən ən böyüyü e, fitnətuddin dinin fitnəsi yəni dini insanın fitnəyə düşməsi dinində imtahan olunması dinində imtahan olunması və bu bu e, suranın ilk hissəsi ki hansı ki o cavanlar ki zalım padşahın zülmündən e, qorxaraq qaçıb mağaraya girdilər və 300 il orada qaldılar və Allah Subhanahu taala onları sonra yenidən diriltdi. Yəni onlar ölməmişdilər, sağ idilər, sadəcə yuxuda idilər. Və Allah Subhanahu onları yenidən oyatdı. Və bu ə, bizə xəbər verir ki, insanın fitnələr zamanı fitnə baş verdikdə təkliyə çəkilməsinə və fitnə baş verdikdə fitnəyə girməməsinə. Aydındır? O fitnələr ki, insanın dininə zərər gətirir, sənin imanını azaldır. Və bu fitnələrdən uzaq durursan, fitnələrə girmirsən. Və əgər bilsən ki, o yerdə fitnə var və bilsən ki, o şəhərdə fitnə var və sən getsən ora, sən həmin fitnəyə düşə bilərsən və sənin dinin azalə bilər, imanın azalə bilər, dinin fitnəyə düşə bilər və bu zaman bu fitnəyə girmirsən. Aydındır? Və bu gəvənların Allah Subhanahu ilə ibadət edən gəvənların mağaraya çəkilib, onların orada qalmalarında da həqiqətən böyük ibrətliər var. Və sonra Həmçinin hikmətlərdən fitnətul-məl, mal fitnəsi, hansı ki, o 2 kişi Alasbanatala onların birisinə bağ-bağca vermişdi və o Alasbanatalanın ona verdiyi neməti inkar elədi. Və dedi ki, bu nemət həmişə mənim yanımda qalacaq və qiyamət günü mən Allah'a qayıtdığım zaman da mən ən əfsəllərdən olacaq və özünün ətrafında olan çoxluqla fəxirləndi. Özünün ətrafında olan çoxluqla, özünün yanında olan adamlarla və mal-mülkü ilə öz yoldaşına fəxirləndi, yəni təkəbbürlük etdi. Və həmçinin burada bizim üçün ibrətlər var ki, insanın bu mal fitnəsinə düşməməsindən Mal fitnəsi necə ola bilər? Ola bilər ki, Allah Subhanahu taala insana dünya versin və bu dünya ilə o insanın axirəti əlindən getsin. İbadətləri tərk eləsin, ibadətləri zəifləsin və yaxud da ki, malının haqqını verməsin. Aydındır? Və həmçinin üçüncü, yəni hikmətlərdən elmin fitnəsi. Elmdə səbirli olmaq. Və bu da ki, Musa alayhis salamla Xidrın Ə, arasında baş verən bu söhbətdə və yaxud da ki bu qıssədə özünü bürüzə verir. Və orda bəzi qeyb əməlləri Xdır Musa əleyhissələmə xəbər verir. Və Musa əleyhissalam belə deyək ki ə, o işlərin bəzilərinə səbir edir və bəzilərinə də səbir etmir. Və ə, Xıdır ona xəbər verir ki, bu Allah tərəfindən ona verilən bir elmdir. Və Allah Subhanahu taalaya Musa əleyhissalam dua edir ki, bu qəssənin əvvəlində, yəni dua edir ki, yəni əgər yer üzərində məndən çox bilən bir kimsə varsa, məni onun yanına göndər. Və Allah Subhanahu taala da xəbər verir ki, bəli var, Xıdırdır, falan yerdə, falan məkanında. Və Musa əleyhissalamda düşür onun ardınca gedir. Və həmçinin burada bizə ibret var ki, insan elm öyrəndiyi zaman səbirli olması. Və həmçinin ibret var ki, elm öyrəndiyin zaman getməlisən. Aydındır yerində oturub yox. Getməlisən. Elmə getməlisən. Əziyyət çəkməlisən. Sərf etməlisən. Malından, canından, vaxtından. Hətta o elm sənə gəlsin. Və tələffüzlərdən birisi deyərdi ki, Kim elmə hər şeyini verərsə, Elim ona azca bir şey verər. Kim elmə hər şeyini verərsə, bütün vaxtını, malını, hər bir şeyini verirsən, Elim sənə azca bir şey verir. Və sonuncu, məsəl üçün, hikmətlər əlbəttə daha çoxdur. Mən həmçinin hikmətlərdən Kəf surəsində olan e, fitnetus sulta Yəni bu ə, ə, sultan, yəni əmirlik fitnəsi. Necə? Yəni Zulqarneyn qəssəsində bu keçir. Zulqarneyn əlbəttə adil bir padşah idi, adil bir hökmdar idi. Və o insanları Allahın dininə dəvət edirdi, Allahın dinini yayırdı. Allahın dinini yayırdı. Və insanlar ə, və elə bir qöyümün yanına gəlir ki, Gör ki, onlar Yəcuc və Məcucun gəlməsindən qorxurlar və onlara yardım edirlər ki, hətta Yəcuc və Məcucun onlara gəlib çatmasına mane olsun. Onlara gəlib çatmasına mane olsun. Həmçinin, yəni burada da ki, əmir sahibi olan və həmçinin ə, əlinin altında Ə müsəlman qardaşları olan və yaxud da ki ailə başçısı olan və yaxud da ki sahib olduğu, yəni bir kimsə ki bir şeyə sahibdir, əlinin altında insanlar var, o kimsələrə bir ibrət var, bir möuizə var, bir nəsihət var ki, insan ə, Allah Subhanahu-talanın ona verdiyi bu ə, böyüklüyə, üstünliyə şükr etməlidir. Və həmçinin rəyyəti ilə adil formada, adil bir e, belə deyək ki, şəriətin qoyduğu nizamla, tərtiblə rəftar etməlidir. Və həmçinin digər hikmətlər var ki, bu fəzilətli e, surədə, yəni gördüyünüz kimi nə qədər məsələlər var. Və bu da ki, həmçinin günəgünün fəzilətli olmasına dəvət edir. Yəni fəzilətli bir gündə bu qədər fəzilətli bir surə oxunur. اذن الله اعلم سبحانك اللهم بحمدك اشهد ان لا اله الا انت استغفرك واتوب اليك <applause>